Ukrayna Milli Qvardiyasının xüsusi təyinatlıları Donetsk vilayətində işğalçı Rus ordusunun müşahidə qruplarını məhv edib. İşğalçılar müşahidə aparmaq və diversiya kəşfiyyat işlərini həyata keçirmək üçün əlverişli mövqe tutmağa çalışıb. Lakin Milli Qvardiyaçılar onların hərəkət marşrutunu müəyyən edərək pusku qura bilib. Snayper tüfənci, ardınca Grantamiot və tank əleyhinə raket kompleksindən açılan dəqiq atəşlə işğalçılar məhv edilib.